Vəkillər məhkəmə zalına çəkilir. Vəkillər Zübeydə Sadıqova, Fəxrəd Dəyirdiyev və Bəhruz Bayramov. Qubadə Vəladı olan vəkilləri məhkəmədən gəlir. Məhkəmə barədə açıqlama verəcək. Tamam, birbirimizi incitmeyelim. Zahmet olmasa alın. Yok, geçen yoktan çekilsin. Tamam. Ama belki danışırlar mı şekilde? Yok, hem maşın burada. Maşın sana uğrar, hem sana kimse. Kursaydı da bu milletin canı karardı bir tane sen kimse. Jurnalistlere yol verir, zahmet olmaz. Keçirsən mənim başıma. Yeni çıxaram. Prosesdə nə baş verəcəm? Daha imkan verirsən, çəkərdik yaxşı. 24 iyul 2023-cü ildə seçilmiş həbs qəti imkan tədbirindən apellyasiya şikayəti verilmişdi. Bir gün baxıldı apellyasiya şikayətinə. Həmişəki kimi arqumentlərini səsləndirdi, Nərmanı da səsləndirmişdi, amma məhkəmə əsaslandırılmış, rəsmilik əsaslandırılmış qərar verməmişdi, ona görə apellyasiya vermişdi. Bu dəfə də səsləndirdi, Qubad müəllim də çox geniş çıxış elədi və öz fəaliyyətini, hamısı məhkəmənin diqqətinə çatdırdı və ittihamın yəni ona münasibətdə saxta olduğunu, yəni əsassız olduğunu bildirdi. Və biz məhkəmədən xahiş etdik ki, Nərmanov rayon məhkəməsinin qərarı ləğv edilsin və Qubad müəllim dərhal azadlığa buraxılsın. Amma çox təəssüf ki, məhkəmə bizim apellyasiya şikayətimizi təmin eləmədi. Zərər qüvvədə qaldı. Biz məhkəməyə bildirdik ki, Qubad müəllim yəni əsaslar orada çoxdur. Əslində 20 ilin iqtisadiyyat universitetində dərs deyən bir müəllim idi. Həmçinin Azərbaycanda çox az sayda müəllimlər gedib xarici universitetlərdə dərs deyirlər. Qubad müəllim onlardan biridir. Hətta London İqtisadiyyat Məktəbində özü səsləndirdi ki, yeganə Azərbaycanlıdır ki, orada müəllim kimi işləyir, dərs deyir. Bunları məhkəmənin diqqətinə çatdırdı. Həmçinin çatdırdı ki, Qubad müəllim ümumiyyətlə Avropadan gəlmişdi, onun $2 yoxuydu və ona o saxta pul ittihamını veriblər. Onun yəni, heç bir əlaqəsi yoxdur. Həmin o mənzildə özü də bildirdi ki, mən həmin mənzil ya sadəcə qeydiyyatdayım, nə yaşamıram, nə işləmirəm. Hətta bildirdi ki, iş yeri London məktəbində otağın nömrəsinə qədər dedi ki, mənim iş yerim oradır. Yəni, kəş gedir araşdırma, axtarış orada keçirilər. Çünki uzun müddətdir orada işləyir. Sadəcə bura məzuniyyətə gəlmişdi. Həm Qubad müəllim bildirdi ki, həm anası yaşlı qadındır gəlmişdi. Müharibədən sonra deyəsən dedi, gəlmişəm. Bu onun ilk gəlişi idi Azərbaycana və həm də bildirdi ki, onların kəndi işğaldan artıq azad olunub və o atasının qəbrini ziyarət etmək istəyirdi. Əslində 25-i ora gedəcəkdi. Amma çox təəssüf ki, belə bir hadisə baş verdi və onu indi həbs edirlər. O Bakısın bir atacısını saxta olunur. Məhkəmə bu qərarı təmin etməməyi nə ilə əsaslandırdı? Məhkəmə sadəcə qərarın qətiyyət hissəsini elan edir. Əsaslandırma hissəsini qərar alandan sonra biləcəyik. Səhhəti ilə bağlı bildirdi ki, yəni belə səhhəti ilə bağlı onun çox xəstəlikləri var. İndi gedişatda radiatorla onu deyərik. Şəkər xəstəsidir, təzyiqi olan adamdır, dərmanlar içir, dərman qəbul edir. Məhkəmənin diqqətinə çatdırdıq bu halı. Sonra paltarlarla təmin olundu. İkinci dərmanları verildi. Mən ümumiyyətlə dərmanları verildi. Saxlama şəraitindən narazılığımı bildirmədi. Bildirdi ki, mən hara gəldiyimi bilirəm.
cəza çəkmə məsələsidir, oradayam. Ona görə də saxlama şəraitindən hər hansı bir narazı, yeganə narazılıq ondan ibarətdir ki, mən ailə üzvlərimdən əlaqə saxlayıram, mən telefon danışmaq imkan verirlər, həftədə iki dəfə danışmaq üçün bağlı. Bu məsələni daha aydınlaşdıracaqlar. Və bir də ona dəstək olanlara, burada gəlib iştirak edənlərə öz təşəkkürünü çatdırmağını xahiş edirəm. Yaxşıdır, normaldır, amma dərmanları qəbul edir. Buyurun, qərar nə oldu, qərar. Təmin edilmir. Yəni, bu gözlənilən idi, bunlar bu qərardan da şikayət verəcəksiniz. Yox, qərar qətidir, bunlar şikayət vermək olunur, amma bir məsələni deyim ki, Fəxrəddin bir yerində mən düğünləri daxil oldu, yəni bizi də qəbul edir, qərarlar artıq düğünlər itibarən biz vəkil kimi olunur. Fəxrəddin bəy, buyurun. Məhkəmədə baş verənlərdən danışar. Məhkəmədə baş verənləri Zibeydə xanım ətrafında danışdı. Bir saatdan çox məhkəmə prosesi keçirildi. Sonra vəkillər danışdı və eyni zamanda Quba Divadoğlu da özü geniş çıxış elədi və bildirdi ki, o Azərbaycana bağlı azandı. Azərbaycanın xarici ölkədə yaşadığı dövrdə həmişə maraqlarını müdafiə edib və bu maraqları müdafiə edən hətta ermənilər tərəfindən də təqiblərə məruz qalıb və tamamlı olaraq Azərbaycanın maraqlarını müdafiə edəcək. Fəxrəddin bəy, FETÖ-da adının hallandırılmasına münasibət bildirdi mi? O, həmin iddiamları mən təkrar edirəm, qəti şəkildə rədd etdi, dedi, o iddiamların heç bir əsası yoxdur, nə hüquqi. Amma rəsmi olaraq belə bir elan olmadı, mən bildiyim qədər. Deyir ki, tamamlı Göyçay ələrəm. Bəy, məhkəmə itdi, gözləndiyi kimi qərar dəyişmədi. Sadəcə buna da münasibət edir. Çox təəssüf ki, apellyasiya məhkəməsi də ədaləti, hüququ bərqərar eləmədidir. Siyasi sipariş bu məhkəmədə də keçərli oldu və siyasi sifarişlə şərlənərək həbs olunmuş Qubad bəy həbsdə qaldı. Çox təəssüf eləyirik, hansı ki, Azərbaycan cəmiyyətinin bir mənalı şəkildə bu şərləməyə münasibəti bilinirdi. Azərbaycan cəmiyyəti hamılıqla bu şərləməni pisləyirdi. Beynəlxalq aləm ilk gündən çox sərt şəkildə mövqe bildirmişdi və ona görə də məhkəmə işin absurd olduğunu, heç bir sübutun olmadığını, qurama olduğunu, Azərbaycan cəmiyyətinin beynəlxalq ictimaiyyətində mövqeyini nəzərə alaraq normalda bu işə artıq bu gün ilə bu saxtakarlığa son qoymalı idi. Qubad bəy azad olunmalı idi. Qubad bəyin səhhətində də ciddi problem var. Amma bugünkü qərar, apellyasiya məhkəməsinin bu qərarı, bu saxta qərarı qüvvəsində saxlamaq onu göstərir ki, Azərbaycan hakimiyyətinin ölkənin demokratik qüvvələri ilə qarşı durmaya getməkdə qərarı ciddidir. Ölkənin demokratik institutlarına qarşı təzyiqlər belə çıxır ki, davamlı olacaq. Bundan sonra da həm siyasi partiyalara, həm demokratik ictimaiyyətə qarşı təzyiqlər davam eləyəcək və bu da bir tərəfdən ölkənin daxilində gərginliyi artıracaq, digər tərəfdən isə Azərbaycana qarşı beynəlxalq aləmin münasibətini dəyişəcək. Azərbaycan hakimiyyəti başa düşməlidir ki, dünyadakı imic çox böyük bir, önəmli bir qüvvədir. O müsbət olsa dövlətin işinə fayda verir, mənfi olsa dövlətin işini pis vəziyyətə salır. İndi hal-hazırda Azərbaycan hakimiyyəti hər şey edir ki, bütün dünya Azərbaycan hakimiyyətini qınasın, fikir verin. Dünyanın aparıcı ölkələrinin səfirləri Azərbaycan hakimiyyətindən Azərbaycan vətəndaşlarının hüquqlarına hörmət tələb edirlər. Dünyanın ən nüfuzlu elm adamları, ELS kimi dünyaca məşhur universitet Azərbaycan hakimiyyətindən öz vətəndaşına, öz aliminə hörmət tələb edir. Dünyanın ən müxtəlif hüquq müdafiə təşkilatları
Azərbaycan hakimiyyətinə represiyalara dur deyir. Və Azərbaycan vətəndaşları siyasi mövqeyindən asılı olmayaraq görün burada bu prosesdə iştirak edən Azərbaycanın bütün real müxalifət qüvvələri burada təmsil olunurlar. Və biz hamımız birlikdə siyasi mənsubiyyətindən asılı olmayaraq İbadoğluna azadlıq tələb edirik. Amma Azərbaycan hakimiyyəti israrla Azərbaycan xalqına qarşı və dünya birliyinə qarşı mövqe tutur, mövqe sərgiləyir və təəssüf ki, bu mövqe, bu tərslik, bu kin, bu qəzəb, bu qisas hissi təkcə Qubad İbadoğlunu son günlərdə siyasi mülahizələrlə həbs olunmuş xalq cəbhəsi funksioneri Elxan Əliyevi, Əlzamin Səlayevi, daha öncə həbs olunmuş ictimai siyasi fəalları hədəf götürməyib, Azərbaycan cəmiyyətini hədəf götürüb, Azərbaycanın milli maraqlarını hədəf götürüb, Azərbaycanla hələ də müharibə vəziyyətində olan Ermənistanla müqayisədə Azərbaycanın beynəlxalq aləmdəki mövqelərini zəiflətmək hədəfi götürüb. Beləliklə, hamı aydın olmalıdır ki, Azərbaycan hakimiyyətinin qeyri-demokratik mahiyyəti artıq milli maraqlarımıza zərbiyə çevrilib. Bugünkü represiyalar təkcə demokratik ruhlu insanları əzmir, təkcə bizlərə əziyyət vermir, dövlətin maraqlarına zərbə vurur. Azərbaycan hakimiyyəti özünün bu səhv siyasəti ilə Azərbaycanı dünyanın demokratik sivil kəsiminə qarşı qoyur. Bu zərərli yoldur, bu səhv yoldur. Azərbaycan hakimiyyəti bu səhv və zərərli yoldan hansısa mərhələdəsə dayanmalıdır. Çox sağ olun. Cəmil bəy, siz münasibət bildirəcəksiniz. Hamısı dedi, Əli bəy dedi. Siz münasibət bildirəcəksiniz. Sağ olun. Təşəkkür edirəm.